Ötən həftə qiyməti 60 dollar ötən Brent markalı xam neft həftəyə enişlə başlayıb. Brent markalı neftin mart futureslərinin qiyməti 1,6% azalaraq 59 dollar 84 sent olub. Hazırda həbsdə olan beynəlxalq təşkilatların siyasi məhbus kimi tanıdığı İlkin Rüstəmzadə, Bayram Məmmədov, Əhsən Nuruzadə və Elçin İsmayıllı acılıq aksiyasına başladıqlarını bəyan ediblər. Məhbusların ictimaiyyətə ünvanladığı birgə müraciətdə deyilir ki, bloger Mehman Hüseynovun başına gətirilənlərdən sonra repressiyalara qarşı birgə müqavimət göstərməyi düşünüblər. Biz bunun artıq birlikdə müqavimət göstərilməsi gərkən çox ciddi tendensiya olduğunu düşünürük. Əslində, biz bu müraciəti və atacağımız addımları xeyli əvvəldən planlaşdırsaq da, ilk günlərdə aldığımız bir-birini istisna edən ziddiyyətli informasiyalar, eləcə də atacağımız addımları digər həbsxanadakı məhbuslarla koordinasiyalı şəkildə təşkil etmək, mümkün qədər çox sayda siyasi məhbusun bu aksiyaya qoşulmasını təmin etmək üçün etdiyimiz cəhdlər bizi bir az ləngitdi. Bu müraciətin yazıldığı ana qədər bunun gec olub-olmaması ilə bağlı saatlar çəkən mübahisələrdən sonra yekdilliklə bu qərara gəldik ki, bu, bizə əngəl olmamalıdır. Biz başlayırıq və digər siyasi məhbusların da qoşulacağına əminik. Müraciətdə digər məhbuslara istinadən deyilir ki, Mehman Hüseynovun başına gətirilənlərlə bağlı bugün birlik göstərilməsə, sabah eyni aqibət hamını gözləyəcək. Qurbanlıq qoyun kimi oturub kəsiləcəyimiz günü gözləsək, sabah başımızın altından narkotik, tank və s. tapacaqlar və ya kimisə döyəcək. Əgər siz indiki məqamda susqunluğun müdrik, ehtiyatlı addım olduğunu düşünürsünüzsə, qəlbdən gələn reaksiyaların nəticələrini gözləyəcəksinizsə, onda arxayın fırladın. Biz bu filmə dəfələrlə baxmışıq və bu növbəti reaksiyaların nə ilə nəticələnəcəyini və sonlanacağını yaxşı bilirik. Tüstü duman dağılandan sonra qəlbdən kimsə gələcək. Bir qismi dizləri üstə çökdürülmüş və xüsusi xidmət orqanlarının kuklalarına çevrilmiş bir neçə siyasi məhbusun azadlığı müqabilində sövdələşmə əldə olunacaq. Sonra da çıxıb bu böyük humanizmi, belə möhtəşəm islahatı gurultu ilə alqışlayacaqlar. Neft, avro, dollarlarından çamadanlarına doldurub qayıdacaqlar və naz qəmzə ilə hakimiyyətə göz vurub yeni repressiyalar üçün yaşıl ışıq yandıracaqlar deyə müraciətdə vurgulanır. Daha sonra yazılıb ki, qərb təşkilatlarının Azərbaycanda satışa çıxartmadığı bircə dəyər, bircə prinsip də qalmayıb. Gürültülü insan haqları şüarları ilə başlayan qərbin bütün kampaniyaları həmişə rüsvaçı, bizi qaranlığa bir az da yaxınlaşdıran sonluqla bitib. Biz ölkəmizin zülmətə qərq olunmasına etiraz edirik. Biz repressiyalara etiraz edirik və susmayacağıq. Biz ölkəmizə sahib çıxırıq və onun işıqlı insanlarına həbs qanalarda gangster kimi davranılmasına müqavimət göstərəcək. Mehman və digər hər kəs üçün bugündən etibarən müddətsiz acılıq aksiyasına başlayırıq və bütün siyasi məhbusları bizə qoşulmağa çağırırıq. Siyasi məhbus kimi tanınan Qiyas İbrahimov da aksiyaya qoşulacağını bildirir. Bu barədə məhbusun anası Şura Əmraslanova öz Facebook səhifəsində məlumat paylaşıb. Yanvarın 13-də 2 saylı cəza çəkmə müəssisəsində oğlu ilə görüşdüyünü yazan Şura Əmraslanovanın sözlərinə görə Qiyas İbrahimov Mehman Hüseynovun vəziyyətindən və bu zülüm, bu haqsızlığa baş əyməmək üçün etiraz forması olan acılıq aksiyasının çıxış yolu olduğunu düşünür. Daxili işlər orqanları tərəfindən əllərdə qanunsuz saxlanılan odlu silah sursatın aşkar edilməsi məqsədi ilə növbəti əməliyyat tədbiri həyata keçirilib. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən bildirilib ki, Sabunçu rayon polis idarəsi 42-ci polis bölməsinə əvvəllər dəfələrlə məhkum olmuş Nardaran qəsəbəsi sakini Həbib Qasımovda odlu silah olması barədə əməliyyat məlumatı daxil olub. Bölmə əməkdaşlarının həyata keçirdikləri əməliyyat axtarış tədbiri nəticəsində həmin şəxs saxlanılıb. Onun yaşadığı evin həyatyanı sahəyə baxış zamanı torpağa basdırılmış Makarov markalı tapança, 7 ədəd patron və 1 ədəd sandıqça aşkar olunaraq götürülüb. Həbib Qasımov həmin silah sursatın ona məxsus olduğunu etiraf edərək, tapançanı 10 il əvvəl dəniz kənarından tapdığını və həmin vaxtdan torpağa basdıraraq gizlətdiyini bildirib. Faktla bağlı Sabunçu rayon polis idarəsinin istintaq şöbəsində cinayət işi başlanılıb, zəruri istintaq hərəkətləri davam etdirilir. Polşanın Qdansk şəhərində Ukraynada cinayət törətmiş 1990-cı il təvəllüdlü, əslən Azərbaycanın Gəncə şəhərindən olan Müseyibov Elşən Musa oğlu saxlanılaraq geri təhvil verilib. Elşən Müseyibov Ukraynanın Rovno şəhərində silsilə quldurluq hadisəsi törətmiş mütəşəkkil cinayətkar dəstənin aparıcı üzvlərindən biri kimi axtarışa verilib. Ukrayna vətəndaşı olan azərbaycanlı hazırda ölkəsinə gətirilib. Rovno şəhər məhkəməsinin qərarı ilə barəsində 4 aylıq həbs qəti imkan tədbiri seçilib.
Azərbaycanın avtomobil yollarında icazə verilən sürət həddi optimallaşdırılacaq. Bu barədə Prezident İlham Əliyevin 27 dekabr 2018-ci il tarixli sərəncamı ilə təsdiq edilmiş Azərbaycan Respublikasında yol hərəkətinin təhlükəsizliyinə dair 2019-2023-cü il üçün dövlət proqramında deyilir. Qeyd olunur ki, 2019-2021-ci illərdə yaşayış məntəqələri daxilində nəqliyyat vasitələrinin sürət həddi küçə yol şəbəkəsinin xüsusiyyətlərinə uyğun optimallaşdırılacaq. Digər avtomobil yollarında nəqliyyat vasitələri üçün sürət həddi normalarına yenidən baxılacaq. Bundan başqa, təhlükəli yol sahələrində sürət həddi meyarları qanunvericilikdə təsbit ediləcək. Avtomobil yollarının kateqoriyasını və təhlükəsizlik səviyyəsini nəzərə almaqla sürət həddi optimallaşdırılacaq. Sənəddə təhlükəli yol sahələrində müəyyən edilmiş sürət həddini aşmaları barədə sürücülərin xəbərdar edilməsi məqsədi ilə xüsusi elektron məlumat tabullarının yerləşdirilməsi, sürət həddinə nəzarət edən xüsusi texniki vasitələrin səmərəliliyinin təhlilini aparmaqla onların yollarda dislokasiyasının və sayının optimallaşdırılması, həmin vasitələrin sürət həddini aşmanın daha təhlükəli olduğu yol sahələrində quraşdırılması da nəzərdə tutulur. Sabah yanvarın 15-də Azərbaycan Milli Məclisi deputatlarının tətil müddəti başa çatır. Sabahdan etibarən parlamentin komitələri fəaliyyətə başlayır. Fevralın 1-də isə Milli Məclisin 2019-cu il yaz sessiyasının ilk plenar iclası keçiriləcək. Yaz sessiyası mayın 31-nə dək davam edəcək.